Mən özüm açıb baxmışam için, heç nə yox idi. Mən uşağı bir için niyə götürürdülər, səbəb nədir? Ona görə də bu qərara gəlirəm ki, onları orqan alver eləyir. 24 uşaq var. Müdafiə Naziri oturub stolunda bu 24 uşaq bir ildə intihar adı qoyulursa, biri maşının altına düşür, biri suda boğulur, biri öz-özünü atır, biri yoldaşı atır. Bunun biri ilə bu maraqlanmır ki, bir komissiya ayırmır ki, bu uşaq niyə özünü öldürür, ay komandir, səbəb nədir? Kanalımıza müraciət edən İsmailovlar ailəsi bildirirlər ki, ailənin övladı Aqil İsmailov 2020-ci ildə Naxçıvanda yerləşən ensaylı hərbi hissədə həqiqi hərbi xidmətə başlayıb. 2021-ci il 3 may tarixində hərbi hissədən əsgərin atası Arif İsmailovla əlaqə saxlayaraq Aqil İsmailovun özünə xəsarət yetirdiyi xəbəri verilib. Atanın sözlərinə görə o, həmin an övladının öldüyünü anlayıb. Deyir ki, övladının özünü odlu silahla atəş açaraq öldürdüyü deyilən yerdə qan izinə rast gəlməyib. Övladının gözü açıq şəkildə ölmüş olması isə onda əsaslı şübhələr yaradıb. Arif İsmailovun sözlərinə görə oğlunun cansız bədəninə nəzər salarkən daxili orqanlarının da olmadığını görüb. Bununla bağlı suallar ünvanlasa da heç birinin cavabını tapmayıb. Ailə övladının öldürüldüyünə və daxili orqanlarının hansısa məqsədlərdən dolayı çıxarıldığına inanır. İddia edirlər ki, bu sözü gedən hərbi hissədə baş verən ilk belə hadisə deyil. Təfərrüatlar video reportajda. 2020-də əsgəri yapardılar. Bərdar Rayonvay komandından. Naxçıvana düşdü. Hərbisiyə bir il, iki ay qulluq eləyəndən sonra hərbisiyənin zampaliti 2021-in mayın üçündə zəng elədi ki, uşağın vəzinə xəta yetirib Cəbərə. İki gündən, üç gündən bir əlaqə saxlayırdıq. Nə istəyirdisə, məsəl üçün çatışmayan şey, ya yeməli şey alıb anası pasılıq eləyib göndərirdi. Heç bir yani problem söhbəti olmamışdır. Bizə dəfə 2021-də fevral ayıydı, nə idi, zəng elədi ki, bir patron itirmişəm. 80 manat pul göndərmişik ona. Pulu da istəyirlər, biz də göndərdik. Ondan başqa-başqa sıxıntı olmayıbdı. Mən də dedim, uşaqla mən danışdır. Dedi, danışdıra bilmərəm. Dedim, onda uşaq ölüb, tərpətmə. Gəl, özüm baxacaq. Koronaya görə biz gedib kağız-kağız həkimdən alıb, keçən həkimi axşam oldu, axşam restə getdik. Getdim ki, gətirib uşağı xırtdəyindən, göbəyinətən yarıblar, içində götürüblər. Təmiz. Zambalitə sual verdim ki, bunun başına dəyib. Güllədimi, nədirsə, indi. Elə düzətmişdilər ki, mən elə başa düşdüm ki, sınav verdi bu. Və iki qaşının arasından, başının arxasından da çıxmışdı. Yumurta boyda başının arxasını açmışdı. Demək, onu düzəldib qoyub oramağa görsədiblər. Zabalidə sual verdim, onu niyə yarmışsınız? Bilmədi. Dedim ki, bunu yarmalı deyildi ziyəsi gəlməyincə. Bunun paltarın qolunda saadı, başqırxan maşını gətirin, verin bana. Dedi, yoxdur. Ümumiyyətlər yoxdur, qolunda saadı olub, bunun 50 manat alıb göndərmişik. Saat da açıq etmişdilər qolundan. Başqırxan maşını da vermədilər. Paltarın tələb elədim, onu da vermədilər. Mən onun öldüyü yerdə, qan töküldüyü yerə də apardılar. Getdim səngərə də baxdım. Qan səngərdə dağılmamışdı. Yəni istəyir güllə ilə vurulsun, istəyir kütalətlə. Bu qan səngərə dağılmalı idi. O səngərdən yatdıqları yerlə, durduqları yerin arası 150-200 metrdir. Oradan ora düşürdən ətən o qan, o səngəri batmalı idi. Orada da sual verdim zamkomandirə, zampalitə. Bu səngərdə qan yoxdur. Mən uşağıma elə gəlir ki, siz apar başqa yerdə öldümsünüz. Özdə posta çıxanda səhər-səhər. İnkar elədilər ki, yox, elə orada olub. Erməni ata bilməz, özü-özünü atıb. Dedim, yaxşı, özü-özünü atıbsa bu, üz-üstə düşməli idi. Niyə arxası qatda düşüb? Avtomatı iki qaşın arasına güllə atmaq olmaz. Qayıtdı ki, qundağı qoyub yeri alının diriyi atıb. Dedim, onda bu yüz üstə düşməli idi. Niyə arxası üstə düşüb? İkinci də dedim, öz-özünü atan gözün yumur əlin tətiyə qoyanda. Mənim uşağımın gözü açıqdı. Gözlərini özüm yumdu. Samoliyyotla köməkliyi elədilər, çast gətirdim. Gətdik bura. Apardıq, dəfin elədik. Dəfindən sonra biz şikayətlər yazdıq.
da başladık Naxçıvan hərbi prokurorunu yazdıq Yaşar Həsənova. Niyə? Çünki işin deyilonun arasından şəkil keçəndən sonra əlimizə dedi ki, bu uşaq öz-özünü atmayıb. Yaşar Həsənovun cavabı odur ki, yəni bir soldat tutub bir ofiser. Güya bu soldatla ofiser bunu incidirmiş, bu da geyib özünü atıb. Səbəbi izah eləmirlər. Güya Aqili Gəncədən bir soldat institut qutarmış, onda 15 günü qalıb evə qutarıb gəlməyə. Ona 5 il iş veriblər, ofiserə də 2 il yarım. Cinayət işin o Əli Quziyevlə Babayev ofiserdir. Əli Quziyev soldatdır, Babayev ofiserdir. Bunlara cinayət açdılar. Şahidlərin verdiyi ifadələri şifahi elə əl aldılar. Korona deyin, dedilər, xəstədir, nədir, çağırmadılar məhkəmiyə. Amma ofiserin günahı var. Ofiser güya məmzuniyyətdə olub, bu bir il yarımda onun qardaşı çıxıb ortalığa, yeznəsi çıxıb, vəkili. Bunun məzuniyyətdə olduğu kağızı nə mənim vəkilimə, nə müaciətir təqdim eləməyiblər. Ayın birində Babayev Muradın Yusif oğlunun orada ad günü olub. Həmən ofiser. Bunu zampolit də boynuna aldı, zam komandirdəki ayın birində burada ad günü olub. O ad günündə nə baş verib, nə törənib biz bilmirik, oradakılar bilir. Oğlum da orada olub. Cəmi orada 14-15 soldat olub. Güya ayın birində mənim uşağım bunların dediyinə görə nitral zonaya qaçırmış. Tutuflar. Deyirəm ki, mənim uşağım ayın 6-sında Obskiyaya gələcək. Birində mənlə danışıb, pul göndərmişik 40 manat. Ayın 6-sında Obskiyaya gələn uşaq nitral zonaya niyə qaçdın? Siz cinayəti ört bastır eləməkdən ötəri bunları quralamısınız. Hakim düz deyirsən, düz deyirsən, axırda həmən operasiya məhkəməsində də hakim həmən qərarı çıxartdı. Özə məhkəməni ayrı-ayrı elədilər. Eyni bu cinayətdə törənibsə, bunu niyə ayrı-ayrı eləyirlər, bunun burası mən başa düşmürəm. Belə başa düşürəm ki, yana ayrı-ayrı eləyirlər ki, üzdəşmə olmasın, birdən ya Əli Quziyev, ya Babayev bir-birinin üzünə nəsə deyər. Mən belə başa düşürəm, ona görə bunları ayrı-ayrı salıblar. Məhkəmə Babayevə 2 il yarım, ən bu cinayətdə iştirak eləyibsə, 2 il yarım, yarımını da götürüblər, güya amnistiyə düşüb. Əli Quziyevə 5 il, güya bu soldat orada komandirmiş. Babayev saldatımış, belə görükür. Mənim uşağım oğuran solaq aydı, udar sağ tərəfə düşüb. Məhkəmiyə də prokuroru da sual verdim ki, bu Babayev solaq aydı ya yox, mənə cavab vermədilər. Nə prokuror cavab verdi, işə çıxan prokuror, nə məhkəmə. Biz gələndən sonra 40-ı çıxmamışdı uşağın, bura müstəntiq göndərmişdilər. Qızımdan getdim ora, götürür, yazır ki, İsmailov Aqif öz tabiəlini silahı ilə özün atıb, buna qol çək. Yazdığı kağızı qaytardım, qoydum stolun üstə, çıxdıq, dalımca bir 10 metr gəldi, dayandım, dedim, nəyə gəlirsən? Sən balan olsa, heylə yazsalar, sən qol çəkərsən, qayıtdı, çıxdı, getdi. Mənim uşağım orada nə birincidir, nə axırıncı. 24 dənə uşaq var, mənim uşağımdan sonra o çatıda ikisi ölüb. Onlar vərdiş eləyibdi. Hərəsinin bir epizodla, güya bunu o ölənin birin posta duran yoldaşı atıb, Pulya var, giliz yoxdur. Səngərdə adam atılırsa, giliz də düşməlidir ora. Nə tərsən pulyanı tapsan, gilizi yox. Mənim uşağımda da giliz var, pulya yoxdur. Bunlar vərdiş eləyibdir. Çünki yəsi getmədən yarıb için götürürlər. Naxçıvanda hərbistədə, Yaşar Həsənovda üstlərində durmaqla bunlar orqan alver eləyir. Mən özüm açıb baxmışam için, heç nə yoxudur. Mənim uşağı bilir ki, niyə götürürdülər, səbəb nədir? Ona görə də bu qərara gəlirəm ki, onlar orqan alver eləyir. 24 uşaq var. Müdafiə Naziri oturub stolunda bu 24 uşaq bir ildə intihar adı qoyulursa, biri maşının altına düşür, biri suda boğulur, biri öz-özünü atır, biri yoldaş atır. Bunun biri ilə bu maraqlanmır ki, bir komissiya ayırmır ki, bu uşaq niyə özünü öldürür, ay komandir. Səbəb nədir? Bir 10 dənə məktub Hərbi baş prokurora yazmışı, Xanlar Vəliyevə. Hamısını yönləndirib Yaşar Həsənovun üstünə. Qardaşım da yazıb məndə. MT-yə yazmışı, yönləriflər Yaşar Həsənovun üstünə. Hərbi qıraclarını baş prokurora yazmışam, Kamur Arbağarov. O cavab verdi ki, bu iş mənim səlahiyyətimdə deyil. Əm göstəriş verib, alıbma verərlərsə, ciddi araşdırarım bunu. Buna komissiya ayırıb, bunu yoxlamaq istəmirsinizsə, deməli belə çıxır ki, biz kasıfların balaları öl edə bilər, içində götürə bilərlər, hələ bir damqa da vurarlar ki, öz-özünü atıb. O yarı ilə, o şəkillə
Dəqiq bilinir ki, onu kütahliyyətlə vurublar. Sonra da meydə güllə vurublar. Ona görə də paltarını vermədilər. O kütahliyyətlə vurulanda onun papağında da iz var. Tələb elədim, vermədilər paltarın. Qərar çıxardılar ki, yandırılsın. Birinci məhkəmədə qərar çıxartdı ki, paltar yandırılsın. Niyə? Cinayətin izini itirməkdən ötəri məhkəmələr məmurların göstərişi ilə işləyir. Məhkəmənin, yəni o cür məhkəmə, insan ölümü, heylə bir məhkəmə mən hələ görməmişdim. Aqilin aynı ki, xəbəri çıxanda birbaşa Zampalitlə telefon əlaqəsinə girdik. Mən Zampalitə sual verdim ki, uşağın, bildim ki, mən bilirdim hələk olub uşaq. Uşağın hal-hazırda cəsədi hardadır? Dedik, bizə də vermirlər. Dedim, nətər sizə də vermirlər ki, sən hardaydın uşaq dünyasını dəyişəndə, sən harda olmuşsan uşağın ölüm yerinə prokuror gəlib, ekspert gəlib, bizim xəbərimiz olmayıb. Sən hardaydın, çastın Zampalitə harda olur ki, bunun xəbəri olmayıb. Çastın afsirəri harda olur ki, bunun afsirəri yox, birbaşa prokurorluq və ekspert götürür. Təzədəndən danışıb qutarandan sonra qardaşımla əlaqə saxladım ki, güllənin giriş-çıxış yerinə bax və get harda vurulub, həmən yerə bax. Qardaşım güllənin giriş-çıxış yerinə baxıb mənə deyəndə, baba, burdan girən güllə, öz intihar, burdan çıxa bilməz, mümkün deyil bu intihar eləyəsən. Üstən aşağı, bu intihar edir, bu vəziyyətdə avtomatlansa, burdan çıxmalıdır. Bu bir. İkinci bir tərəfdən də uşağı heç kimə göstərmirlər. Qardaşım orada çatıb, onun bütün içalatını götürüblər. Mən ekspertlə əlaqə saxladım. Ekspertə dedim ki, bunun daxili orqanı, pütöy niyə çıxartmışsınız? Səbəb nədir? Deyir ki, laboratoriyaya göndəririk ekspertə. Deyirəm, başa düşürəm, qusoq götürməlisən. Mənim icazən olmadan sən onu pütöy çıxarda bilməzsən. Qusoqlar götürməlisən, bunu başa düşürəm. Obşum, aradan bir 10 gün keçəndən sonra çox çətinliklə laboratoriyanın, başı laboratoriyanın 7 məntəqəsi ilə əlaqə saxlamışam. Onlar mənə verdiyi cavabdan deyir ki, onun daxili orqanından bizə heç nə gəlməyib. Sadəcə olaraq alnından bir qusoq dəri, bir qusoq da sümük gəlib. Və salam, daxili orqandan Bakı laboratoriyasına heç nə gəlməyib. Mən Respublika Hərbi Prokurorluğuna, Mehriban xanıma, prezidentə, nazirliyə belə yazdığım məktubların hamısını göndərdilər Rəşad Həsənovun üstünə. Mən axırda götürdüm, yazdım ki, bunu hara göndərirsiniz? Bu cinayətkarın öz üstünə göndərməyin bunu. Özünüz baxın. Respublika Hərbi Prokurorluğun qəbul şöbəsinin telefonunu tapdım. Ora zəng vurdum. Oradan müstəntiq məndən danışdı. Müstəntiqə olan hər şeyi danışdım. Dedi, mümkün deyil. Bu özünü intihar eləyə bilməz. Bu bir iki ayın saldatı, üç günə obskaya gəlirsə, özünü nətər intihar eləyir? Bunların hamısını qoyub yerinə. Mən hərbi prokurorluğa dedim ki, bəs bizi qəbul edin, gələk sizdə. Respublikanın hərbi yox, Respublikanın hərbi prokurorluğuna. Pandemiya ilə bahanə atdılar ortaya, qəbul eləmədilər. Prezidentə yazdığımız məktub çatır çatmır deyə bilmərəm, Mehribana çatır çatmır deyə bilmərəm. Yönəlir hamısı öz bildikləri yerə gedir. Bu da belədir. Nəhayət ki, mən Naxçıvanla əlaqə saxladım təzdəndən. Ekspertə dedim ki, siz onun içalatını çıxardıb Bakıya laboratoriyaya heç nə göndərməmsin. Səbəb nədir bunu çıxartmışsınız? Dedi, sən o sualı Yaşar Həsənova ver. Mən Yaşar Həsənovla əlaqə saxlaması deyəndə bunun baş müstəntiqi götürdü telefonu. Bununla danışdım, obşum, çox uzun sözdən sonra bu qayıtdı ki, mən bilmirəm. Kim çıxardıb, nətər çıxardıb, özləri bilir. Güllə yarasından bu qədər alına qan axa bilməz. Mümkünüyyəti yoxdur. Bu qan arxadan axmalıdır. Bu güllə yarasından, bu sifətə yayılan qan mümkünüyyəti yoxdur. Çünki güllənin yerindən qabağa uzaq başı belə bir iğnənin ucu qədər qan sıza bilər. Arxa tərəfi hə. İndi sabah mənim oğlum böyüyür. Mən oğlu boşayaram əsgəriyə. 8-ə keçib. Mən onu nətər göndərim əsgəriyə. Kimə etibar? Prezidentə etibar eləyim, müdafiə nazirinə etibar eləyim, hərbi prokurorluğa etibar eləyim, yoxsa kimə? Hansı orqana etibar eləyim mən onu göndərim? Bir də qardaşım orada məhkəmədə olanda bilmirəm. Birincidə olub yoxsa ikincidə apellyasiya məhkəməsində olub. Hakim qardaşıma gör nə deyib. Deyir ki, sən nə danışırsan? Biz nətər bilik heyli eləyəcəyik. Bundan bir Pervin də xəbəri var. Pervi kimi sayırlar. Prezidenti yoxsa Naxçıvanın Alisi Vaz Talbov sayırlar Pervi. Deyir, bundan Pervin də xəbəri var, bunu Pervi də bilir. Bax, başa düşə bilmirik. Bunu rəhbərlər özü elətdirir bu hadisəni. Yoxsa nədir? Biz də bunu prezidentimizdən və rəhbərli selektdən, Azərbaycanı idarə edənlərdən gedir söhbət. Bunlardan haqq-ədalət istəyirik. Düzgünlüyü istəyirik. Əgər bunların düzgünlüyü yoxdursa, bu xalq bunlara nətər inansın? Hamısı kasıb balasıdır. Elə kasıb bilib bunun balasının orqanından ötəri öldürüb, orqanı kiməsə köçürmək istəyirdinizsə, bunu da gündə birini öldürüb heyli-heyliyəsiniz. Yoxsa hara satırsınızsa, pul qazanırsınızsa, ticarət qurmuşsunuzsa,
Orqan ticarəti isə hərbi. Qardaş, başıma dönüm, biz bunda nə tər eləyək, kimi inanıq? Dostu, tanışı, tanıyan bilən hamı aqli, şən, ondan sonra hepatik, bir yerdə dura bilməyən, mihirban, tikəsin bölən, o cür uşaq kimi tanıyıblar. Şəkil, yaxşı şəkil çəkirdi, əl qabiliyyəti vardı, maşın əvəzkarı idi, ən çox maşına marağı var idi. Getməmişdən bir il qabaqda bərbərliyin yanına getdi, bərbəriyi örgəndi. Üstündən 7-8-ci ana keçmişdi. Bax, onda o bir dəfə, olardı yanvar ayı, fevral ayı belə, o bir dəfə dedi ki, gəlir-gedir cümləsi qurdu. Telefonda üstündə çox getdik, dalını gətirmədi. Dedi, mən o sualı verməyim, başqa şey danışın. Nəysə. Ondan sonra gəldi, dedi ki, bəs belə-belə, mənə bir dənə patinka. Biz də dedik ki, sənə patinka vermirlər. Dedi ki, yox, mən afserski istəyirəm, o sarılardan, xoşum gəlir ona. Bilmirəm, indi bəlkə də o bizə yaydırmaq üçün o cür deyirdi. Orada kimsə ona təzik göstədirdi. Biz onu deyə bilmərik, orada olmadığımıza görə. Hə, biz ona pul göndərdik, 50 manat, onu aldı, verdi. Sonra üstündən bir xeylaq keçdi, dedi ki, avtomatın gülləsi itib, biz ona da pul göndərdik. Ondan sonra bir xilaq keçdi üstündən bu uşağı, dedi, barmağı, göz, kimisə barmağı mənim gözümə girib, ad günündə zarafat elədiyi vaxtda, hə, bunu da biz buna pul göndərdik, gözündə dəva dərmanı, iki dənə antibiotik vurdurdu. Ondan qabaqda mütəmadə bizə dedi ki, mən dişim ağrıyır, dişimin ağrısından çox əziyyət çəkirəm, mən pasılkalarda ona nə boyda diş ağrı dərmanları, zatları alıb, yiyinməli şikolatın zadının içinə, nə bilim, qoyurduq. Haradasa aprel ayıydı da. Aprelin 27-28-i batısı ilə burada qardaşı ilə danışıb ki, mənə pul göndərin. Mən onda rayonluymuşam, anam azarlamışdı. Bunlar da götürürlər 40 manat pul göndərdilər ki, bu Ofskaya gəlir. Mayın biri mənlə danışdı ki, ana, ev yeməkləri hazırla gəlirəm. Biz də danışdıq, o nə dedi, dedik, yaxşı. Gəldi iki günə belə bir xəbər çıxdı ortaya. Mənim kimi analar bir deyil, iki deyil. Mən bilirəm, nə mən birinci deyirəm, nə axırıncı. Hamısı səsməz səs versinlər. Mənim dəstək olsunlar. Bu işin üstü açılsın. Aqil mənim anası ola bilərəm, evladım ola bilər. Amma Aqil Azərbaycanın vətəndaşıdır. Aqil xidmətdə oldu bu iş, Aqilin başına gəldi.